İslamabadla Tehran arasında gərginlik artmaqda davam edir. İranın İslam İnqilabı Keşikçiləri Korpusunun 2 gün əvvəl Pakistanın Bəlucistan əyalətinə raket hücumundan sonra bugün səhər saatlarında da Pakistan Hərbi Hava Qüvvələri İranın Sistan və Bəlucistan əyalətinə zərbələr indirib. İran hakimiyyəti Pakistan ordusunun iki ölkə sərhədində yerləşən Sistan və Bəlucistan əyalətinin Səhravan rayonu ətrafına indirdiyi hava zərbələri nəticəsində 9 nəfərin, o cümlədən 3 qadın və 4 uşağın öldüyünü bildirib. Tehran hadisə ilə bağlı İslamabaddan dərhal izahat tələb edib. Pakistan Xarici İşlər Nazirliyi ölkənin silahlı qüvvələrinin antiterror əməliyyatı keçirdiyini və əməliyyat zamanı İranın Sistan və Bəlucistan əyalətində terrorçuların sığınacaqlarına zərbələr endirdiyini elan edib. Həmçinin Pakistan silahlı qüvvələri ən yüksək döyüş hazırlığı vəziyyətinə gətirilib və İranla sərhəd bölgəsinə əlavə qoşun birlikləri cəmləşdirilib. Qeyd edək ki, 2 gün əvvəl İran ordusu Pakistanın Bəlucistan əyalətinin Küh-i Səbz ərazisinə raket və pilotsuz uçuş aparatları ilə hava zərbələri endirib. Tehran zərbələrin terror qruplaşması hesab etdiyi Ceyş-əl-Ədl silahlılarının mövqelərinə endirildiyini iddia edib. Pakistan hakimiyyəti zərbəni pisləyib, bunu ölkənin hava sərhədlərinin pozulması adlandırıb və bunun ciddi nəticələrə səbəb ola biləcəyini bildirib.